Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənnə Aysun İsmailova sosial media hesabındakı paylaşımı ilə diqqət çəkib. Bir az xəbər verir ki, Aysun Instagram hesabında yeni video paylaşıb. Onun paylaşımı marağa səbəb olub. Videoya çox sayılı bəyəni gəlib. Sözü gedən videonu təqdim edirik, super yaraşır Aysun xanım əladır, mənim xətrimə belə geyinib sağ ol canım.